Salam, hörmətli Darağaz izləyiciləri. Bugün birazdan sizlərə təqdim edəcəyim qonağımla bərabər Azərbaycan jurnalistikasının qızıl oğlanı Seymur Əzi haqqında sizləri məlumatlandırmağa çalışacağız. Hələlik isə Seymurun avtobioqrafiyasına nəzər salaq. 1982-ci ildə Beyləqan rayonunun Dünyamallar kəndindən anadan olan Seymur Həzi 1999-cu ildə Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinə daxil olub. 2003-cü ildə bakalavr, 2005-ci ildə magistr dərəcəsi alıb. O, eyni zamanda Fəlsəfə İnstitutunun aspirantıdır. 2000-ci ildən Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, 2005-ci ildən Partiyanın Gənclər Təşkilatının sədri, 2014-cü ildən isə AXCF sədrinin müavinidir. Seymur Həzir jurnalistika fəaliyyətinə Bakı Həftəlik qəzetində başlayıb və 2004-cü ildən Azadlıq qəzetində fəaliyyət göstərib. Hazırda Azadlıq qəzeti və Turan televiziyasının əməkdaşıdır. O, hakimiyyətin ən yüksək təmsilçilərini sərt və əsaslı şəkildə tənqid etməklə məşhurlaşmışdı. Ölkənin ən intellektual şəxslərindən biri kimi tanınır. 2014-cü ildə saxta xuliqanlıq ittihamı ilə həbs edilərək 5 il azadlıqdan məhrum etmə cəzasına məruz qoyulub. Avropa İnsan Haqları Məhkəməsi onu vicdan məhbusu kimi tanıyıb. Ailəlidir, övladı yoxdur. Siyasi məhbus Tofiq Yaqublunun qızısınız. İllərdir mübarizə aparır. Eyni zamanda neçə illərdir mübarizə aparmış. Ölümü ilə bütün ictimai cəmiyyəni, onu hətta tanımayanlar da sarsıdan Nərgiz Yaqublunun bacısısınız. Üstünə üstlük bir də Seymur Həzinin həyat yoldaşı oldunuz. Bu qədər məsuliyyət ağır gəlmir sizə. Bu qədər yükün altında necə tab gətirirsiniz? Hələ ki, düşünürəm, gəncəm, hələ ki, gücüm, qüvvətim var. Elə deyil ki, mübarizə aparım, heç bir şeyim, heç bir yanım əzilməsin, mənə heç nə olmasın. Ancaq mən hər nə istəyirəm, hər şey də mənə sinidə gəlsin. Ancaq belə olur. Təbii ki, mübarizənin təməl prinsipi, qaydası odur ki, bizim tipli ölkələrdə daha çox diktatura rejimi olan ölkələrdə mübarizə əlbəttə ki, həbsxanalardan, məhrumiyyətlərdən, işgəncələrdən və hətta ölümlərdən belə olur. Ona görə də düzdür, çətin olsa da mən deyə bilmərəm ki, hər şey asandır, gözəli yox. Əlbəttə ki, bunda məşəqqətləri var, çətinlikləri var. Çətin olduğu qədər də çox şərəfli bir mübarizədir və ona da ümidim də çoxdur və inanıram ki, bu mübarizənin sonunda mütləq biz qalib gələcək. Sizin evliliyiniz də çox unikal olur da. Bildiyim qədərlə Seymurla həbsdə evlənmişsiniz, o həbsdə olarkən evlənmişsiniz. Bəli. Belə unikallıqla seçilmək sizi birtəhər gəlmir özümüzə, bizi hiss elətdirir. Bu qədər yükün altından necə tab gətirirsiniz? Yaqublar ailəsi olaraq biz öyrəşmişik, deyəsəm belə də, hədə bir ilklərə imza atmağa. Düzü, sırf unikallıq, yəni amaç o deyildi ki, qeyri-adiliyi olsun, bir fərqliyi olsun. Sadəcə həbsxanaya təsadüf elədi və elə oldu ki, deyə, işlər o yerə gətirdi ki, o nikahı rəsmiləşmə prosesi artıq həbsxanada oldu. Bəlkə hətta bu vaxta kimi həbsdə olsaydı, yenə də mən Seymur Həzinə evlənməyəcəkdim. Çünki evlənməyi düşünmürdüm. Çünki evdəki problemlər, ailə qayğıları, məişət qayğıları, üstəlik həbsxanalar, bacının acısı və hər şey bir-birinə qarışdığı üçün onun üçün düşünmürdüm. Ancaq elə oldu ki, iş gətirdi ki, o mənə düzü azadlıqda olanda da evlənmə təklif eləmişdi. Ata həbsdə olduğu üçün razı olmamışdı. Düzü heç ümumiyyətlə düşünmürdüm. Ancaq bu dəfə həbsxanada təklif eləyəndə, yəni təklifin artıq gəldiyi məkan da unikaldır. Yəni ki, məncə hər kəsə həbsxanadan evlilik təklifi gəlmir. Mən də yəni həbsxanadakı təklifə də razılıq verdim və gəl həbsxanada oldum bu qədər. Hər halda unikaldır yəni. Yəni məqsədi deyil, yəni ki, unikallıq olsun deyə yox, sadəcə iş elə gətirdik ki, yəni nigah həbsxanada oldu. Qismət, qismət deyək. Seymur Həzinin həbs səbəbi, siz özünüz də ictimai fəalsınız, yəqin ki, onun əvvəldən siyasi fəaliyyətindən maraqlanırdınız. Həbs səbəbi nə olmuşdu sizcə? Bir də sizdən işləyik. Yəni, Seymur Həzi nə ilk siyasi məhbus idi, nə də sonuncu siyasi məhbusu. Seymur Həziyə qədər də kifayət qədər hakimiyyətin həbs elədiyi siyasi məhbuslar var idi ki, əlbəttə ki, heç bir siyasi məhbus hər hansı bir cinayət əməli törətmədən şərlənərək həbsə atılmış siyasi məhbuslar idi və ona görə də onların adı elədi ki, siyasi məhbuslar. Rejim əlbəttə ki, onları təqdim edən insanları, jurnalistləri sevmir və onu hər imkanda, hər fürsətdə boğmağa, həbs eləməyə, işgəncə verməyə çalışır. Və Seymur Həzinin həbsindən qabaq, məsələn, xatırlayıram, onun bir dəfə qaçırılma olayı var idi, qaçırılma, işgəncə verilməsi. Yəni ki, bəlkə onda gözü qorxar, bəlkə geri çəkilər, bəlkə yazmaqdan imtina eləyər. Ancaq əgər Seymur prinsipial olub öz işini daha
dürüstcəsinə və daha çox həqiqətləri qələmə aldığı üçün bir dəfə onu artıq həbs eləmək lazım idi və bu həbs də səni bu düşüncələrinə görə, bizim tənqidlərinə görə həbs edirik deyə bilməzlər. Bunun üçün də müəyyən bir türkəllər demiş, tuzaq qurmaq lazımdır, bir ssenari qurmaq lazımdır həbs eləmək üçün və o ssenari də çox gözəl qurulmuşdur. Çünki biz elə cəmiyyətdə yaşayırıq ki, artıq səcən, polisin sənə yaxınlaşmasından sən bilirsən ki, sən artıq Susqalğa mı gedirsən, ya Kürdəxanıya mı gedirsən, artıq onlar bəllidir. Təəssüf ki, bunları çox görmüşük. Və Seymur Əzi dedi ki, ondan qabaq da artıq mən xəbərdarlıqları almışdım ki, həbs olunacaqsan, yəni artıq ona hazır idim. Sağ olsun, gələ çox olmasa bariyeri keçmək üçün öncədən xəbərdarlıq verirlər ki, həbs edəcək. Amma deyir, sadəcə deyir, hansı şəraitdə və necə həbs olunacağını bilmirdi. O da ki, evindən çıxıb işinə gedərkən yolda bir köşkdən su alır, şişə butulkada su alır və yolu keçən zaman bir oğlan yaxınlaşır, gənc bir oğlan və deyir ki, Seymur bəy, mən sizə və həmin anda da deyim ki, yəni, bu oğlanın yaxınlaşanda da və onun bir çox yaxında polis maşını və bir xeyli sayda polislər olur. Yəni artıq onlar müşahidə edirlər ki, yəni o yaxınlaşan kimi o nəsə deyəcək, vuracaq və biz anında müdaxilə edəcək və Seymur Əzini həbs edəcək və yaxınlaşır ona deyir ki, mən sizə messengerdə yazmışam Facebookda. Siz niyə mənə cavab verməmisiniz? Seymur da deyir ki, ola bilsin gözümdən yayınıb, mən baxaram və bu anda həmin oğlan ona vurur, yumruq atır. Və Seymur həzz eləmir təndəli, dərindəki su qasını götürür o başına vurur. Elə bu anda da yəni artıq ssenari hazır, plan hazır, hər şey plan üzrə gedir. Artıq Seymur Həzizə qarşılıq verən kimi bəli polislər gəlir və həbs edir. Bundan da artıq o gündən bu gün artıq 4 il, 9 ay keçib. Hələ də həbsdədir və həbsinə də çıxmasına son 3 ay qalıb. Həbsdən çıxmasını gözləyirsiniz. Bizə belə də cəmiyyətdə bir olay olur və o olaydan sonra bilirsən ki, hakimiyyət məsələn taktik addımlar necə olacaq? Gözləyirdim ki, bəli Seymur Həzi müddəti bitənə yaxın ona yenidən cinayət açacaq. Düzdür, bunu garanti verə bilmərəm ki, elə olmayacaq. Bilmək olmur məsələn hakimiyyətin hansı addım atacağını. Ən azı düşünürəm ki, artıq buna getməzlər. Məsəl üçün, Mehman Hüseynovdan əvvəl Məmməd İbrahimə yeni cinayət açdılar və yenidən 6 ay həbsi uzandı. Mehman Hüseynov məsələsində Mehmanın o göstərdiyi qətiyyət, o acıq aksiyası və cəmiyyətin dəstəyi və bu məsələnin cəmiyyətdə çox böyük rezonans doğurduğu və böyük səs-küyə səbəb olduğunu görəndən sonra hakimiyyət artıq geri adım atmağa başladı. Və o məsələdən sonra, o olaydan sonra ən azından düşünürəm ki, 5 ilin tamamında çıxacaq. Yəni artıq əvvəlki hər kim istədikləri kimi cinayət işi açmayacaqlar. Düşünürəm ki, Seymur Həziyə də cinayət işi açsalar bu çox ağılsız olar və çox səs-küylü olar. Məncə bir də əlavə bir təzyiq istəməzlər Seymur üzərindən olsun. Çünki zaten başları dərddə. Ona görə düşünürəm ki, olmaz. İnşallah olmasın. Biz də elə istəyirik. Seymurun həbs müddətində aldığı mükafatlar var. Belə deyək də, Azərbaycan hakimiyyəti, Azərbaycan prezidenti hər dəfə çıxışlarında jurnalistlərin dostu olduğunu bildirir. Adamlara ev bağışlayır, eləyir, amma məsələn, Seymura heç nə bağışlamayıb, heç nə eləməyib onun üçün. Əksinə, əslində eləyib də deyə bilərik, adamı həbs atıb da, yəni, nəticədə onu da eləyib. Seymura Azərbaycan cəmiyyətinin verdiyi dəyər, bir də beynəlxalq təşkilatların verdiyi dəyər necədir? Konkretləşdirsək belə. Aydındır. İlk öncə onu qeyd edelim ki, siz öncə qeyd edirsiniz ki, prezidentin dostu olan jurnalistlər bir məntiqsiz gəlir. Məsəl üçün, jurnalist niyə prezidentin dostu olmalıdır? Jurnalistin işi tənqid eləmək, yazmaq, gerçəkləri yazmaq. Mən düşünürəm ki, əksinə prezident jurnalistləri sevməməlidir ki, onu hər addımda tənqid edir. Məsəl üçün yaxşı işlərini dəyərləndirir və amma pis işlərini və yerində atılacaq addımları atmayanda onu tənqid edəndə, tənqid yazılar yazanda jurnalistin necə prezidentin dostu ola bilər? Yəni bu bir mənə məntiqsiz gəlir. Bu bir. İkincisi Seymur Həzi üçün məsəl hakimiyyətin ən böyük mükafatı həbsxanadır, yəni ki, Seymur Həzi kimi jurnalistlərin yeri həbsxanadır. Məsələn, mənim atam da jurnalist olub bildiyiniz kimi, yəni həbs olunduğu dönəmlərdə jurnalistlik fəaliyyətinə məşğul idi. Yəni ki, jurnalistin yeri bu ölkədə təəssüf ki, həbsxanadır. Yəni ki, gerçəkləri yazan, doğruları dilə gətirən, heç nədən qorxmayan, yəni hər şey olduğu kimi çatdıran jurnalistlərin məkanı çox təəssüf ki, həbsxanadır. Çünki bu indiki dönəmdə bəli jurnalistlər var, evləri də var. Prezident hər addım bax o jurnalistləri siyahıya alırlar, onları evlər bağışlayırlar, müəyyən mükafatlar verirlər. Ancaq düşünürəm ki, yəni həmin jurnalistlərin də fəaliyyətini cəmiyyət bilir və siyasi cəmiyyə bilir ki, onlar hansı fəaliyyətlə məşğuldur. Əlbəttə ki, hakimiyyətə yarınmaqla onları tərifləyən jurnalistlərin əlbəttə ki, onları ev verərlər. Ancaq belə götürsək beynəlxalq təşkilatları, mən
Azərbaycanda bu siyasi məhbus məsələsi elədik ki, məsəl üçün ölkədə məsələn, tək siyasi məhbus jurnalist Seymur Həzi deyil. O qədər siyasi həbslər çoxalır ki, bu təbiidir. Məsəl üçün, biri daha çox gündəmdə olur, amma növbəti siyasi məhbus olanda o biraz gündəmdən düşür. Çünki artıq bütün güclər o növbəti siyasi məhbusun müdafiəsinə qalxır. Sonra daha yenisi olanda belə. Ancaq deyim ki, bəli, məsəl üçün, Amnesty International Seymur Həzini vicdan məhbusu olaraq elan edib. Bu da, məsələn, Norveçin Fried Ört təşkilatı var. Onlar azadlıq naminə Seymura mükafat verdilər. Və əlbəttə ki, bunun özü də bir dəstəkdir. Ən azından düşünürsən ki, biz bu ölkədə mübarizəmizi ən azı ölkədən kənarda belə dəyərləndirirlər, bizə dəstək verənlər var, yəni bizim haqq səsimizi eşidənlər var. Bu çox gözəldir. Bir də sualın ikinci tərəfi, onu unutdum. Azərbaycan cəmiyyətinin və xarici cəmiyyənin verdiyi reaksiya. Azərbaycan cəmiyyətinin reaksiyası. Düzdür, o artıq məsəl üçün Azadlıq qəzeti də yoxdur. Məsələn, Seymur Həfsonluğundan bu yana ölkədə çox şeylər dəyişib. Artıq medialara ölkədə VPN-siz girmək mümkün deyil, saytlar açılmır. Və bir çox şeylər olub. Məsələn, Azadlıq qəzeti olanda daha çox oxuyanlar tanıyırdı. Bəli, demirəm ki, amma düzdür, cəmiyyətimizə nəzər alsaq, cəmiyyətimiz bütün gün əlində qəzet oxuyan cəmiyyət də deyil. Əlbəttə ki, Seymur Həzin də kifayət qədər oxucusu var, var idi o yazdığı dönəmlərdə. Ancaq o ölkələrdə belə bir şey olmaz ki, jurnalist öz yazdığı yazılara görə həbs olunsun. Ancaq hətta olsa belə o cəmiyyətin düşünürəm ki, reaksiyası tamam fərqli olardı və o reaksiyadan ən azı hakimiyyət qorxub geri çəkilərdi. Amma təəssüf ki, bizim cəmiyyət hətta məsələn Əfqan muxtarlı məsələsində belə. Mənə görə ən belə siyasi məhbuslar içərisində ən belə hayli küylü siyasi məhbus Əfqan Muxtarlı idi. Yəni, digər ölkədən bir jurnalistin uğurlanıb ölkəyə gətirilməsi məncə analoqu olmayan ölkənin analoqu olmayan ssenarisi ola bilərdi ki, bir jurnalisti bu cür həbs eləmək olardı. Hətta onu belə bu günlərdə belə gündəmdə saxlamaq, yəni cəmiyyət olaraq onu daha çox müdafiəsinə qalxmırsa, onda biz xaricdən və yaxud da Avropadan başqa şey gözləyə bilməliyik. Çünki təəssüf ki, cəmiyyətimiz zəifdir. Cəmiyyətimiz düzdə müdafiə olunur. Amma bu da daha çox hansı kontingentdə ki, ödəyir jurnalist cəmiyyəsində, bu siyasi cəmiyyədə ki, onu tanıyanlar, dostları və onun qələminə bələd olan insanlar müdafiə. Amma yerdə qalan məsəl üçün Fatma Nisə üçün maraqlı deyil. Əfqan Muxtarlı kimdir və o niyə həbs olunur? Heç ondan xəbər də yox. Seymurla sonuncu dəfə nə vaxt görüşmüsünüz? 10 gün bundan qabaq. Əhval necədir? Hər zamanki kimi, əla, yaxşı. Gələcəkdə nə görür, nə danışır, nə deyir? Təəssüf ki, həbsxanadan ancaq həbsxana divarlarını görmək olur, gələcəklə bağlı. Ancaq düşünürəm ki, o da pozitivdir, yəni düşünür ki, bu mübarizənin yəni, sonu mütləq qalibiyyət olacaq və bu da çox uzaqda deyil. Ancaq öncə onu qeyd edim ki, biz həbsxanada ola bilərik, ancaq bizim o əhval-ruhiyyə məsələsi heç vaxt problemimiz olmuyor. Yəni, həmişəki kimi pozitivdir. Çünki, yox, yəni ki, biz necə? Adama deyərlər, deyir ki, mübarizəyə qoşulmuşsan, bunu ən azından şuurlu şəkildə bu mübarizəyə qoşulmuşsan və mübarizə daparını bilirsən ki, bunun yolu həbsxanadan da keçir, nə mi? Bu yolda döyülürsən də, söylürsən də, hətta yəni, ölürsən belə. Yəni, bunları gözə alan adam üçün durum, mənim də soruşum ki, həbsxanada sən özün necə hiss edirsən, biraz gülməli gəlir. Yox, duyur, yəni, əhvalı. Bunları gör. Yaxşıdır, yəni, deyirəm ki, yəni, o... Siz görəndə yaxşı olardı. O da var, amma ən azından... Ən azından yəni kökündə, təməlində düşünürəm ki, bu bütün siyasi məhbuslara aiddir. Yəni şuurlu şəkildə mübarizəyə qoşulan adamlar mən düşünmürəm ki, kimsə həbsxanaya düşsün və bundan giləy-güzar edib ki, mən niyə qoşuldum, mənim burada nə işim var. Ən son gün, məsəl üçün, mart ayında azadlığa çıxan məhbusları ən azı görərdiniz ki, necə hamısı belə daha mübariz, daha qətiyyətli, daha cəsarətli çıxmışlar. Biz bayaqları söhbətimiz əsnasında prezidentdən ev alan jurnalistlərdən də danışdıq. Necə fikirləşirsiniz? Siz elə jurnalistlə evlilik qurardınız nə vaxtsa? Həyatla, bir kəllər demirəm, deyirəm, söz konusu ola bilməzdi. Ən azından ev olsun. Yox, ən azından, hətta belə kiminsə münasibət quranda belə, ilk öncə heç kim birdən-birə görüb dəli divanə olmur ki, ən azı başda münasibət olur, danışırsan, edirsən, fikirlərini verirsən. Hətta məsələn, o fikirlərdə biraz meyillənmə, bir saxmalar olan. Olan kimi o kateqraf deyirsən ki, yox, bu sənlik deyil. Onu bəri başdan bilirsən, ona görə heç vaxt hətta elə bir adam olsaydı, heç vaxt o bu mərhələyə qədər gəlib çıxa bilməz. Yəni, evlilik basılsa qədər gəlib çıxa bilməzdir. Yaxşı da adətən, məsələn, yadıma gəlir, mənim özüm istimai fəal olmuşam, zamanında bir neçə dəfə tutulmuşam. Həmişə evdə qohumlar falan belə deyirdilər ki,
sənə heç kim gəlməyəcək, nə bilim, kim olar sənin kimi adamları. Amma bir cəmiyyətə də çatdırmaq lazımdır və əslində bir kişi ki, o problemin kökünü görmür, ora balta vurmur, ümumiyyətlə insan da, onunla gələcəkdə nə ailə sahibi ola bilər ki? Elə adamlar da qorunmalıdır, sevilməlidir. Hətta məsələn, mən Seymurun özünü tanımırdım. Dəfələrlə onun məhkəmələrində olmuşam. İlk dəfə görəndə qucaqlayıb öpmüşdüm ki, nə yaxşı ki, sən varsan da sənin kimi insanlar var. Hörmətli tamaşaçılar, yayımızı paylaşmağı, bəyənməyi unutmursunuz ki, bizim söhbətimizdən daha çox insanların xəbəri olsun, daha çox insanın bizim qəhrəmanımızdan xəbəri olsun. Mən 1-2 sual yazıblar, onlardan oxumaq istəyirəm. İcazənizlə. Suallardan biri və ən möhtəşəmi. Bir xanım soruşur ki, siz müsavatçısınız, atanız müsavatçıdır, Həzri bəy də cəhbətçidir. Adətən deyir, biz görürük ki, cəhbə ilə müsavat bir-birlərini qırırlar. Hansısa bir işdə kompromisa gəlmirlər, hər halda mən qırarlar deməzdim. Hansısa bir işdə kompromisa gəlmirlər. Tez-tez umulu küsülü olurlar bir-birlərinə. Məsələ, bu umulu küsülü vaxtlarda sizin mövqeyiniz necə olur? İlk öncə onu qeyd edeyim ki, düzdür, ən azından etiraf eləmək lazımdır ki, AXCP-də müsavatda bu ölkənin aparıcı iki əsas ana müxalifət partiyalarıdır. Və düzdür, hərəmiz fərqli-fərqli partiyalarda olsaq da, ən azı birimiz hökumət yönlü partiya deyirik də, kimimiz də müxalifət partiyası, yəni tənqidlərimiz, ən azı hədəflərimiz eynidir. Yəni, kimimiz də eyni amal üçün mübarizə aparır. Bu işin ən yaxşı tərəfi odur. Amma belə ki, qalanda etiraf edim ki, mən heç vaxt onların, məsəl üçün, cəhbənin partiya işinə qarışmıram və düzü heç vaxt da nə müdaxilə edərəm, nə də ki, soruşaram. Çünki olur da, məsəl üçün, onun da öz partiya yoldaşları var, partiya arası söhbətləri var, daxili işlər var, mən heç vaxt maraqlanmaram. Ən azı onu özümə etik saymıram ki, nə olsun da, nə olsun, mən özümə arada deyirəm ki, düşünürəm ki, mən casusluq edirəm, buradan nə olur, gedim, orada deyim, heç vaxt elə bir şey olmur. Və özümə də onu yaraşdırmıram, zaten də soruşmuram. Yəni, özü nəsə danışsa, hə, fikir bildirərəm, ancaq belə mən onu qarşıma qoyum, xüsusi soruşum ki, planlarınız nədir, hədəfləriniz nədir, məsəl üçün, bu şeydə hansı addım atacaq, elə bir şey olmur. Məsələ onda getmir axı, məsələn. Ən azı... Facebookda bir mübahisə gedir də, tutaq ki, müsavatın öz tərəfdaşları var, cəhbətçilərin də öz tərəfdaşları var və əməli başda atışma olan dövrdə, məsələn, sizin mövqeyinizdən, Seymurun mövqeyi üst-üstə düşürmü, kompromisə gələ bilirsinizmi? Bax, başdan onu qeyd edelim ki, yəni, ən azı bizim əziz müsavatçılar, hörmətli müsavatçılarımız bilir ki, mən və bacı biz partiyada olan vaxtda, daha çox gənclər təşkilatında çox aktiv olan vaxt, biz həmişə heç vaxt aid etməzdik də, məsəl üçün, bu cəhbətçidir, bu müsavatçı. Bizim üçün, məsələn, mübarizə aparan insan, yəni faktor var, mübarizə aparırsa, eyni səngədə döyüşürsə, bu yetərlidir. Bizim aramızda, yəni bunu misal olaraq gətirəm, amma bizim indiyənə qədər Seymurla elə bir problemimiz olmayıb ki, yəni haqlı olanda demişəm ki, bəli, məsəl üçün, filan kəs, hətta müsavatçı və yaxud cəhbi fərq yoxdur. Bu məsələdə bu haqlıdır, bu haqlıdır. Məsələn, müsavatçı haqsızdır deyəcəm, haqsızdır. Və yaxud cəhbəçi haqsızdır deyəcəm, haqsızdır. Yəni, amma belə bir dava dalaşımız olmayıb, onun üstündə mübahisəmiz olmayıb. Yəni belə bir şey olmayıb. Yəni durun deyim ki, nəyəsə mübahisə aparmışıq. Yox, olmayıb belə bir şey. Yəni ən az tənqidlər olsa da, məsəl üçün demişəm ki, bu şeydə məsəl üçün filan kəsin addımı səhv idi və yaxud bunda bizim partiya üzvünün addımı məsəl üçün də səhv idi. Yəni etiraf eləyərəm, ancaq bunu da biz mübahisə eləməliyik. Biz həsini bir ictimai fəal kimi, yaxşı jurnalist kimi, partiya funksioneri kimi tanıyırıq. Mən partiyaya gələndə bizə demişdilər ki, bizdə əvvəllər Gənclər Komitəsinin sədri kim olur, onun fəaliyyəti nələr olur. Ən azından biraz araşdırmışıq, görmüşük, haqqında da çox eşitmişik. Amma bir fərd kimi sizi onu necə səciyyələndirərdiniz? Yəni ictimai fəal kimi, bir insan kimi, insan kimi, həyat yoldaşı kimi. Məncə insan kimi hər mükəmməl biridir. Daha çox fikirlərinə saygı ilə yanaşan, çox qayğıkeş, çox narahat olan, yəni ki, yəni qayğıdan dolayı narahat olan, görüşməyi sevən, artıq güzəştə getməyi bacaran, pozitivliyi daha çox. Deyəsən o hissəsi daha çox xoşunuza gəlir. Güzəştə getməyi bacaran. Güzəştə getməyi bacaran deyəndən sonra rahatlıq hiss elədim. Etiraf edeyim ki, mən də güzəştə gedirəm, amma təəssüf ki, bu dəfə bu vaxtından o daha çox güzəştə getməyə. Bilməm, həbsdədir deyə elədi, çünki indi bizdə bir
normal ailə ortamı olmadığına görə, yəni ikimizin ailə ortamı olmadığına görə, adam deyir, bir yoldaş olmamışam, xasiyyətini bilmirəm. İndi o misal olmasın, ancaq bir yerdə yaşamırıq deyə, hələ ki, məsəl üçün, mən məişətdə, məsəl üçün, necədir, mən bilmirəm. Münasibətlər necədir. Düzü, mənə o hisslər hələ çox yaddır. Hələ ki, o şeyə, mənə üçün, məsəl üçün, çətindir. O çıxandan sonra necə olacaq? Artəndir, baxma, məsəl üçün, burada güclülər olur, uzun müddət bir yerdə görüşürlər, nə bilim, nişanlıq müddəti olur, yəni kifayət qədər bir-birlərini tanıyırlar, görüşürlər, harasa gedirlər, yəni birlikdə ən azı biz ortaq nələrsə olur da, yəni nəyəsə paylaşırlar. Yəni çox vaxt keçirlər, nələrsə olur. Bu qədər vaxtı sektordasınız, bu qədər vaxtı istimai siyasi fəaliyyətiniz var. Yox. Mevcili. Mən onunla, yox, heç olmuyor. Mən həbsdə olmuyor, yəni bizə münasibət daha çox həbsdə olandan sonra başlayıb. Yəni həbsdən qabaq bir dəfə normal belə rəsmi yeməyə dəvət eləmişdi. Onda da evlilik təklif elədiyi vaxt idi. Onda dedim, yox, mən səndən evlənmərəm. Bununla da bitmiş. Üstündən də 2-3 həftə keçdi, həbs elədilər. Yəni, mən azadlıqda onu belə xüsus tanımıram, tanımırdım ümumiyyətlə. Yəni, indi ən azı siyasi, ictimai siyasi sektordə bilirsiniz, məsələn, kimdir, hə, filan kəs var, filan kəs var. Ümumi cəmiyyədən tanıdığımız adamlar. Yəni, mən elə tanıyırdım, yəni belə, bir-iki dəfə də diktafon götürmüşdüm ondan, belə, yəni, belə bir şey olmuşdu, yəni elə bir şey, o da belə yol üstü, məsələn, metrodan çıxıb götürüb geçmişəm, amma belə oturaq, nəsə belə xüsusi danışaq, eləyək, olmuyub. Düzgün eləməmişsiniz də, valla. Nə deyim? Nəyə düzgün eləməmişsiniz? Nəyə düzgün eləməmişsiniz? Gənclər oturmalıdır, söhbət eləməlidir. Olmuyub da, yəni. Ona görə yox, biz o vaxt heç deyirdim, nə, sən evlənmək, yox, yox, mən sən evlənmərəm, ümumiyyətlə evlənmərəm. Yəni, belə, heç belə yaxınma belə baxmıyorum. Səbəb? Nə, səndən? Səbəb? Nə bilim, yəni, belə. Belə də, yəni, o vaxt ata həbsdə olduğuna görə, həm də o, hansı gün ki məni görüşə çağırmışdı, mən bilmirdim o evlilik təklif. Mən elə belə də sıradan belə çıxıb getmişdim. Həmin vaxtda düzü başımız qarışıq idi, bacının nişanı olan ərəfələri idi, onu hazırlaşırdıq. Yəni, heç o... Havada deyil. Heç ağım ucundan keçmir də. Yəni, nə onu mənə nəsə təklif edəcək və yaxud da mən heç o yerim, o durumumda deyirdim ki, mən durum özüm haqqında şəxsi həyatım bağlı nəsə düşünür. Belə, belə, nə? Sən, yox, yox, deyirəm, mən evlənmərəm. Yəni, belə qəti dedim də, yəni düşünmədim belə. Amma ki, sonra... Amma bizim münasibət təsirində həbsxanadan başlayıb. Yəni, həbsxanada zəng edib belə. İndi mən ən azı həbsxanada gördüyüm Seymuru deyə bilərəm. Məsəl üçün, mən çox, çox da dərindən... İnşallah 3 aydan sonra görüşərsiniz. Bir də sizlə canlı yayıma çıxarıq. Bir də fikirlərimizi alarıq, amma... Onda çıxarıq, amma ki, hələ də mənə də belə şey, hələ o şeyə qəbul edə bilməm ki, çıxanda nətər olacaq münasibətlər. Çünki o qədər öyrəşmişəm ki, belə də, limitli görüş saatı və yaxud da müəyyən bir məhdudiyyətlər var da, məsəl üçün, 2 həftədən bir, 1 həftədən bir görüş vaxtları. Yəni, o qədər o, məncə o təhtə şurada oturmuş bir şeydir. Məncə bunu həbsdə olanlar və o həbsxanaya gedib gələnlər daha yaxşı anlayar məni. Məsələn, ata həbsdə olur. Belə çıxır ki, Seymur gələndən sonra sizi adaptasiya eləməlidir bir dəfədə. Yəni, məncə bir xeylə zaman alacaq adaptasiya olmaq. Mənim ona adaptə olmam, yəni. O daha rahat olar, amma mənim onu. Çünki bir şeyə gedirik, mən o başıma gəlir, ata həbsdə olan vaxt, həbsdən təzə çıxan vaxtı, o qədər ki, o həbsdə olan üçün ancaq bir qayğı var ki, daha çox ki, görüş vaxtlarında günlərinə qədər getmək, sovqat aparmaq, yemək, ehtiyaclarını ödəmək, ancaq bu qayğı ilə yaşayırsan da, məsələn, gələcək hər bu filan şeylər alınmalıdır, filan şeylər hazırlanmalıdır, görüş gündür, nəmsər durmalısan, getməlisən, o qədər ki, o qayğıların içində yaşayırsan ki, o hofur elə o sənin qanunu var. Məsələn, ata həbsdən çıxanda belə artıq evlədik, mən düşünürüm ki, ayda bu həftə getdi, gələn həftə gəlir, bazara getmək lazımdır, yemək pişirmək lazımdır, bunu almaq lazımdır. O uzun müddət mənim ağımdan çıxmırdı. Çünki o qədər öyrəşmişdim ki, 2 həftədən bir getmək, 2 həftədən bir getmək. Çünki atanın həbsxanası 13 saniyədir, o da çox işgəncəli idi, yol yox, bərbat, getmək, çox çətin idi bizim üçün də o həbsxanaya gedib gəlmək. Bizim dönəmimizdə isə ümumiyyətlə yol izi yox idi, çox bərbat bir gündə idi. O qədər mən o şey öyrəşmişdim ki, elə bilirdim ki, ata çıxıb, amma düşünürdüm ki, hələ genə mən həbsxanaya gedəsim, o qayğıları genə mən edəsim. O təzə-təzə belə unutmağa çalışırdım ki, o belə son, ki onda da gəldim Seymurla evləndi, heç işim o tərəfim fikirləşməmişdim. Deyəsən, peşman olmuş səhər.
Zarafat deyir, yox, ən azı hər şey qoyaq bir qırağa. Həyat yoldaşı kimi o vəzifəm bilirəm ki, mən bunu eləməliyəm. Yəni ki, və heç vaxt da bundan zariyə-zariyə eləmirəm də. Əksinə həvəslə ki, ay bu şey də olsun, yəni imkan çərçivəsində bunu bacararamsa bu da olsun, yəni bu da olsun. Düşünürəm ki, özüm də o həfsanı həyatını görmüşəm. Bilirəm ki, o dörd divar arasındadır və o, yəni də hər istədiyi vaxt ala bilmir, istədiyi vaxt heç nə gəlib ona çatmır. Ona görə ən azı o, mən və ailəsi. Mən Seymur biri kimi də tanımıram. Yəni, nəyə olan deyim? Elə deyil. Bəlkə mən səhv tanıyıram. Hələ ki, mənim yanımda deyim, deyim. Əncə mən deyinirəm. Ona desəyəm, deyəcək, Nigar daha çox deyil. Mən elə düşünməmişəm, mənim yanımda deyil. Səsi çıxmır mənim yanımda. Sözünüzə baxır. Sözünüzə baxır deyəndə, yox, mən sevmirəm ki, yəni, ailədən mən nə dedim qanundur və yaxud da kişi nə dedi qanundur. Nazır kompromis müştərək nəsə olursa məsələn, biz tərəflərdə deyilər ki, nəsə olursa, kişi arvaddan qorxmadsa, yəni o evliyi baş tutmur. Ən azından indi onu da qəbul etmək lazımdır ki, evin ana dirəyi qadındır. Yəni hər şeyi yoluna qoyan, səhmana salan, hər şeyi çəkib eləyən qadındır. Məncə hansı kişi ki onu başdan qəbul edirsə o arada inanmıram ki, problem olsun. Seymur da həmin növkçilərdəndir ki, onu bəri başdan qəbul edir və düzüm artıq 3 ildir evliyik, artıq avqust 3 il tamam olur. Yəni, bu 3 il müddətində bizim anlaşmadığımız və yaxud da düzüm deyəcəklər ki, bir yerdə yaşamırlar, nə olacaq, amma ən azından bizim elə bir problemimiz olmuyor ki, biz onu aşmayaq və yaxud da biz ona görə küsülü qalaq və yaxud da mübahisə edək, elə bir şey olmuyor. Nə olur da, məsəl üçün, diskusiya edirik və yaxud da kim haqlıdır deyir, mən haqlıyam və haqsız olan da sonra etiraf edir ki, bəli, mən haqsız idim, amma ki, elə bir durum yaşanmayıb. Zaten belə hər tərəfdə güzəşdə getməyə bacarandı. Siyasi məhbuslara içəridə işgəncələr verilib, yəni eşitmişik Əbülfəz Bünyadov məsələsi var, Babək Həsənov məsələsi var idi, Gözəl xanımın dərmanları verilmirdi. Nədənsə mən Seymurdan elə bir şikayət eşitməmişəm. Elə bir şey olub mu? Düzü hətta işgəncə olsa belə, inanmıram ki, Seymur gəlib onun mənim yanında deyər ki, mənə belə işgəncə verirlər, yəni deməz. Ən azından mənə demək, tək mənə yox, yox, ən azı ki, mən bilsəm ki, tutalım ki, davamlı nəsə bir işgəncə var, məsəl üçün, bir dəfə işgəncə olub, məsələn də, nə vaxtsa olub, mənim məlumatım yoxdur düzü, hətta o nə vaxtsa olan şey mənə deməzdir, mənə belə işgəncə veriblər bu formalarda. Amma ki, yox, əgər mən onu hasıl yolundansa bilsəm ki, elə bir şey olub, o nəsə mənə söz olmasın, ailəmi dağıdaraq. Tək ona görə yox. Yəni, ümumiyyətlə, qanunsuz həbs elədiyin azmış kimi hələ bir, məsələn, Salih Rüstəmliyə və onun qardaşı oğluna olan işgəncələr, Babək Həsənova qarşı dayanmayan işgəncələr, yəni başa düşdük, həzm eləyə bilmirsən, həbs eləyirsən, bunu da başa düşürük və bu məhrumiyyətlərə dözür. Hələ bir bunun üstəlik də içəridə ona işgəncə vermək, yəni artıq buna dözmək olmur, yəni bu bir yerdə partlayır, bir yerdə, yəni ona gözümə bilmərsən. Ona görə o məsələdə bəli, aləmi dağıt. Xalq dözür. Xalq çox şey edir. Xalq çox şey edir. Dözməyənlər həbsxanadadır. Siz də həbsxanaya alınmışsınız. Mənim məsələn həbsxana qorxum yoxdur. Mən o bariyerləri çoxdan keçib gəlmişəm. Yəni, əksinə qalanda mən Silvra deyim ki, mən nəzərə alsaq ki, mən sizdən daha çox həbsxanada yatmışam. Həm özüm, həm atam, həm səyir. Sizin illərinizin üstə gələndə mən sizdən daha çox həbsxanada olmuşam. Daha çox həbsxanada. Ona görə yox, elə bir, o məsələdə yəni suçun olmaq olmaz. İşgəncə, ümumiyyətlə, qanunsuz nə varsa, bəli, artıq cəmiyyət də dəyişib, yəni cəmiyyət də məsəl üçün əvvəlki cəmiyyət deyil, yəni bunu da görürük də, məsələn, 19 yanvarda sonraki cəmiyyət artıq dəyişib, məsələn, ona qabaq çox suçun, ümitsiz, demirəm, mən tam ümitsiz, amma ki, suskun, yəni ki, nəsə deməyə ürək eləməyən, qorxandır. Məsələn, 19 yanvar mitingindən sonra, məncə bu, Azərbaycan xalqın bizim bu dönəmdə dönüş oldu. Yəni, bundan sonra artıq nə qədər hakimiyyət geri adımlar atmağa başladı və yaxud da cəmiyyətdə nə qədər aktivliklər atdı. Yəni, məsələn, evi bir qığılcım oldu da, insanlar, hərçək yeni insanlar qorxmur. Məsələn, əvvələ baxanda
Artıq itirəcəkləri itiriblər, itirəcək bir şeyləri qalmayıblar. Daha tələblərini daha konkret deyirlər, heç nədən qorxmurlar. Hətta məsələn, şey olur ki, jurnalistləri özləri dəvət edib. Əvvəl jurnal çəkəndə qorxurduk, yox sən canı çəkmə, efirə vermə, burasını sil. Amma özləri deyir ki, bunu da deyir, bu sözümü də deyir, qoy eşitsinlər, qoy belə eləsinlər. Artıq cəmiyyət, məsələn, hətta o yanvar mitingindən sonra artıq hakimiyyət bir işin ciddiliyinin fərqindədir və ondan sonra heç bir Milli Şuranın və müsavatın icra hakimiyyətinə göndərdiyi miting günlərini heç birini qəbul eləmir və hamısına rədd cavabı verir və icazə vermir. Hərçənd ki, bu bizim konstitusiyon hüququmuzdur, buna belə cavab, icazə vermir. Ancaq mən düşünürəm ki, artıq indiki xalqla nəyəsə nail olacaq. Siz bir yaxud danışanda dediniz ki, Seymur kompromisə gedən adamdır, nə bilim, sakit adamdır. Və bu yaxşı, Seymur niyə İlham Əliyevlə kompromisə gələ bilmir? Yox, sakit deyəndə belə şey sakit deyil. Əlbəttə ki, yəni düşünmürəm ki, sakit olmadığı üçün zaten həbsdədir. Yəni elə bir sakit deyil. Yəni ki, xarakter ən azından bir var ki, xarakteri olaraq. Bir var ki, xarakter olaraq daha belə haylı, küylü, nəsə belə. Amma yox, yəni çox sakit də deyil. Məsələn, mən necə o deyilə, məsələn, danışan, deyən, gülən, amma ki, belə, məncə, hər şeyini yerini bilən adamdır. Amma ki, Seymur İlham Əliyevin güzəştə getməlidir ki. Niyə ona güzəştə gedirməlidir ki? Yəni, çıxsın da, gitsin, çıxsın da, camar kimi gəlsin, eləsin. Çıxacaq da. Gəzəcək də, nə olsun? Gəzəcək də, çıxacaq da, gəzəcək də. İnşallah. Dünya son deyil ki. 5 nə olmaz? 5 il nədir ki? 5 il. Üzə-üzə quyruğuna gələk. 5 il nədir ki? Ay, olabilir. Yəni, mən həqiqətən fərq edirəm sizdən də. Ümumiyyətlə, cəmiyyətdə elə ailələr var ki, o ailələr konkret örnək olaraq göstərilir. Yəni, şəxsən özüm də istəmişəm. Mən həmişə tutulanda atam, məsələn, bir söz deyib, anam bir söz deyib. Anam həmişə arxamda durub, atam həmişə deyib ki, dışlayıb da, yəni, get. Mən sənə deyir, mən hər bir şey deyirdi, yadımda bir dəfə saçımı kəsmişdilər həbsdə olanda. Çıxandan sonra deyir ki, atam, mən səni bu qədər böyütmüşəm ki, deyir, sənə saçımı kəsdə trivşiklər oxuşursan, amma anam, məsələn, arxamda durub da, istənilən hərəkətində. Məsələn, ona görə daha rahat hərəkət edə bilmişəm. Bəli, cəmiyyətdə qadınların, ümumiyyətlə, ictimaiyyətdə qadınların rolu böyükdür. Məsələn, mən fikirləşirəm ki, həqiqətən bugün Azərbaycanda böyük ayaqlan olmamasının səbəbi, ən böyük səbəbi, mübarizəyə qadınların qoşulmaması. Siz necə düşünürsünüz? Ya, bir şey də qeyd edim ki, məsəl üçün, indiki dönəmdə qadınlar daha aktivdir. Daha, yəni, deməzdim, məsəl üçün, hər şeydə öndədilər və hər şey, amma ki, məsəl üçün, ən azından gözəl bayramlı misalı var. Məsələn, Xədicə İsmail var. Nəmin ki, bu qadınlar ilə bütün gün evdə oturub yemək pişirir və yaxud ev təmizlə məşğul olan qadınlar deyirdik. Bunlar mübarizə aparan, yəni cəmiyyətdə sözünü demiş, özünü tanıtmış, öz ayaqlarında duran qadınlar. Misal olaraq gəlir. Yəni ki, əvvələ keçmişə nəzərən, indi məsələn, aktiv xanımlar daha çoxdur. Mən hətta özümdən belə, məsələn, hətta özüm qadın cinsindən olsam belə, hansısa bir aksiyadan deyim, nəsə bir sosial bir şeydə, qadınları görəndə daha çox sevinirəm. Məsəl üçün, bizim ilk aksiyaya çıxdığımız vaxt Adana terrorunun 10 gün sonra hakimiyyətin utanmadan Gül bayramı keçirməyə olmuşdu və o dönəmdə, məsəl üçün, ilk dəfə idi ki, mən gördüyüm, bəlkə ondan qabaq olub, mən çox məlumatım o yoxdur, o da ola bilər. Amma ondan qabaq mən belə mitinglərdə qadın və yaxud da qızların çıxmasını, gənc qızlar ona daha çox sevinirəm ki, qızlar yəni ki, artıq gənc xanımlar o yaxud da prosesdən xəbərləri var, ölkədə nələr baş verir. Adətən indi bizim cəmiyyətdə 20 qadından biri cəmiyyətdə gedən prosesləri başa düşür. Məsələn, o qadınlar günü mən çox sevinirəm. Və həmin dönəmdə o aksiyada kifayət qədər ancaq gənc qızlar çıxmır və çox sevinirəm. Yəni, ilk dəfə idi ki, mən aksiyaya, özümüzdə ilk dəfə idi, yəni elə icazəsilə aksiyaya çıxırdıq. Və onda çox qadınları görünə, qızları görünə çox sevinirdim. Nə yaxşı ki, elə bir o da... O bizə həmişə beynimizə yerləşir. Elə bilirdin ki, həmişə miting ancaq kişilər gedə bilər. Bu ölkədə tək kişilər yaşamır ki, qadınlar da yaşayır. Bu ölkədə tək kişilərin haqları pozulmur ki, qadınların da. Yəni ki, o cəmiyyət olaraq indi o mentalitetdənmi gəlir, yəni ki, yəni ki çox kişi olan yerdə qadın gəlmir. Açıq deyim. Yox, yəni ailə, yəni indi siyasi bu sektorda məsələn mitingə gələnlər hər kəs xanımını və ya da qızını etiraz aksiyasına gətirmir ki, indi görürsən ki, bəli ailəsindən gəlir, qızı da gəlir, yoldaşı da gəlir.
Bu doğrudan sevindiricidir ki, hə, artıq məsəl üçün son illərdə daha çox, məsələn, qadınlar daha çox aksiyalarda daha çox meydanlarda olur, daha çox ürəkli olur, nəinki bəylər. Düzü bəylərin haqqını yeməyin, bəylər də çox aktivdir. Qatılmıram. Amma mentalitet söhbətinə qayıtmaq istəyirəm. Azərbaycan mentalitetində, Azərbaycan tarixində, Azərbaycan ədəbiyyatında elə bir qəhrəman yoxdur ki, onun özünə oxşayan ikinci tayı olmasın. Yəni, məsələn, qəhrəmanlıq dastanlarına baxası olsa, Qaçaq Nəbinin Nigarı var idi. Həmişə Nigardan bəhs edilən bölbə olanda deyirdilər ki, məsələn, bu adam yaxşı at çapırdı, bu adam yaxşı silah işlədirdi. Qarabağ döyüşlərinə baxsaq, Qarabağ döyüşlərində minlərlə qadın iştirak eləyib. Yəni, Azərbaycan qadını mental cəhətdən də döyüşkəndir əslində. Amma hakimiyyətin bizə bir propagandası var və deyir ki, sən evdə oturmalısın. Bu hadisə mənə başıma da gəlmişdi bir dəfə. İstəyirəm, biraz da mən şərh verəm. Deməli, anamla getmişdim mitingə. Mitingdən çıxdıq, mənə həbs elədilər. Və içəridə deyir ki, sən utanmırsan, anabı da qoşursan. Deyirəm, bax, nəşə çəkməmişəm, oğurluq eləməmişəm, kimisə pulunu yeməmişəm, oğurlamamışam. Gəldiyim yerdə gecə klubu da deyil. Yəni, nə problem var ki, burada mənim anamın iştirak eləməsi? Onda o mentalitet söhbətini açmışdı və mən o adama öz mentalitetin nə olduğunu başa salmışdım ki, bu mentalitet deyəndə sənin tarixin, tarixi keçmişin, ədəbiyyatın durur ki, orada da yəni sənin qadınların əslində ev qadınları, nə bilim, otursun bütün günü, qab yusun, uşağa baxsın, zat bu cür olmuyub da. Azərbaycan xanımları həmişə döyüşkən olur. Azərbaycan xanımları həmişə kişilərin arxasında duran o möhtəşəm qadın obrazında olurlar. Yəni istənilən şeydə, istər döyüşdə, istər nə bilim, iqtisadiyyatda, ailə münasibətlərində hər bir şey. Bu belə. Sizin qadınlara, xanımlara, gənclərə göndərmək istədiyiniz mesaj nə olar? İsmarı. Bəli, ismarıc. Mən sevmirəm, məsəl üçün, qadın ancaq məişətə köklənən qadınları çox da qəbul edə bilmirəm ki, çünki həyat tək məişətdən ibarət deyil. Və son zamanlar müşahidə aparım, daha çox boşanmış qadınları məsələn, neyse təsadüfən bu aralar çox rastıma çıxıb və məsəl üçün tək övladımla olan analar və həmin qadınların çox belə yəni, ailə həyatının, məsəl üçün, boşanandan sonra daha çox öz ayağının üzərində durur və özünü sübut eləməsi, təsdiq eləməsi, müəyyən uğurlara imza atması, eynilə də övladını. Mən düşünürəm ki, təəssüf ki, cəmiyyət, yəni kökündə cəmiyyət durur. Cəmiyyət nə qədər inkar eləsək də, mentalitet var, nə mi? Müsəlman cəmiyyəti olmağımız var, ölkədə demokratiyanın olmaması, azad fikirliyin olmaması həmsi gətirib, yəni cəmiyyətdə, məsəl üçün, qadın daha çox təzyiqə məruz qalan qadınlardır, daha çox qısınanan qadınlardır, daha çox azadlığı olmayan, hətta belə ölkədə belə daha çox azadlığı olmayan maalesef qadınlardır. Məsəl üçün düşünürəm ki, məsəl, o qadınlara ki azadlıq verəm, mən doğrudan derim, o qadına nələr edər. Bax, siz deyirsiniz, adət mübarizədə belə bir qadın ki görəndə belə daha cəsarətli danışır, daha çox seyirir, ham ürəklənir ki, aha, yəni bir qadın bu, yəni ümid yaranır. Bax, çox uzağa getmək, bugün bu yaxınlarda bu Diqlas Ticaret Mərkəzi yananda icra başçısı onlarla görüş keçirirdi bu zərər çəkmişlərlə bağlı və zalda da kifayət qədər, məsəl üçün, kişilər, qadınlar vardı və kifayət qədər vardı. Mən bir dənə qadın çox belə alovlu çıxış edir, belə tənqidlərlə falan. Hərçənd ki, belə, tam ki, biz belə siyasi baxımdan baxanda çox belə sərt tənqidlər diləmirdi, amma hər məsəl üçün deyirdik ki, cənab prezidentdən məsələn də ümidimiz onadır, amma bu yandan da məsəl deyir ki, plan şey istəyirik, amma balans saxlamağa çalışırmışdı. Necə? Balans saxlamağa çalışırmış. Hə, yəni deyir ki, birdən daha çox sərt danışaram, deyir həm Alaşından olaram, həm Dəlaşından, amma deyir balanslaşdırmış danışır, amma içlərində ən azı o cəsarət eləyib, o sözünü deyən bir o qadın və bütün kişili qadını hamı kəsin ümidi onaydı, hamı üzünü ona çevirmişdi. Və növbəti, o soruna gidərək məndən sonra, növbəti dəfə yenə bir şey olanda, yenə narazılarla bu icraatlı nümayəndələri qarşı-qarşıda görüş tələb edirlər. Bu vaxt yenə mən gördüm ki, yenə həmin qadını qabağa verirlər ki, yoxsa yəni onun artıq görmüşlər ki, qadın daha cəsarətli çıxış edib, daha qorxmadan çıxış edib, yenə o qadını irəli verirlər ki, yoxsa həmin sözünü deyən o gəlsin dalırsın. Hərçənd ki, bəylərimiz qəbul eləməsə də, bəlkə də qəbul edirlər, amma deməyə çəkincə. Mən bir şey demək istəyirəm. Deməli, Danimarkada futbol heç vaxt olmuyub, kişi futbolda. Danimarka qadınları futbol üzrə dünya çempionatının qalibi olublar. Ondan
sonra kişiler gidip dünya çempiyonatında üçüncü yeri tuta bilirler. Ya ondan eylem sonra Danimarka futbolu canlanabilir. Kadın hara geçse oran gülçeylemelidir. En azından mesela biz aksiyada görürük böyle. Mesela çün, biz aksiyalara o vaxt mesela çün, çox adam çıxmadı böyle korku. Hamı deyir ki ayda bir adıma geldi de. Bu Kaprel, yanılmazsa Kaprel mitingiydi. Mitinge gelirdik. Artık o təyin olunan yere doğru gelirdik. Bir yanda biz Səkidə Nərgizlə beraber gelirdik. Bir kız bize yaxınlaşdı. O da mitinge gelirdi. O da evdə heç kim bilmir, yəni evdən gizlim gəlmiş, nə anası bilirdi, nə atası bilirdi. Yanılmamca deyəsən, hansısa bu teatrda, hansısa teatrda işləyirdi bu qız. O da belə çöndü Nərgizə soruşdu ki, evdə bir ananız bilir, siz deyir, aksiyaya gəlmişsiniz. O da belə həm dində bizə özünə təsəlli olaraq soruşdu. Nərgiz deyir ki, yoxdur, o sədər axşam internetdə baxanda biləcək də. Kız da böyle vaxtı necə yəni biləcəkdir? Bizi bir, çox yuman kəps edəcəklər. O da jurnalistlər orada olacaq, çəkəcəklər. Sonra saytda olacaq, anam da xəbər tutacaq. Yəni belə də məlumatı olacaqdır. Evdən zaten gizli gəlib belə. Bu tutulmaq məsələsini eşitdi, düzdür. Belə qaldı ki, aha tutulmaq da var belə. Amma doğrudan da halal olsun qıza. Axıra qədər də qorxmadan bizlə bərabər gəldi. Eləsin, nə olacaq da olacaq. Hətta yadıma gəlir bu adına terrorundan bağlı deyəsən həmin günüdə hamımız ilk dəfə həbs olunmuşuq. Ve onda bu Tabkov ve Nərgiz ticaret mərkəzinin arxasında bir tane polis bölməsi var idi. O da belə köhnə Bakı evlərinin 6 polis bölməsi idi. Bir xeyli donam gəlmişik, xeyli. Məsələn, o qədər olub bir tələbə qızlar falan gəlib. Hamı da ilk dəfə tutur. Yəni, heç kimi, heç bir qızın üzərində, məsəl üçün belə ayda, mən niyə bura gəldim? Yəni, heç bir o peşmanlıq ifadəsini görmədim. Əksinə, hamı deyib, görürdük, yaxşı eləmişik, gəlmişik. Bir daha olsa yenə gələrik, daha çox pozitiv falan. Mən əminəm ki, bunu dəfələrlə şahid olmuş. Biz aksiyalara gedəndə, məsəl üçün, o bəylər də ki, olur, kənarda müşahidə edib, onlar gedirsən görəndə, onlar da ürəklərdən ki, aha, qızlar qorxmursa, biz niyə qorxmalıyıq? Məsələn, onlar gedirsə, biz dedində, onlar da şəxsi yazırlar ki, 98, məsəl üçün, sizdən sonra biz tanıqdır, yəni siz gedirsiniz, qabaqda döyüşürsünüz, amma biz belə qorxuruq, çəkin edirik. Biz də hər kəsdən eyni iradəni, eyni cəsarəti, eyni gücü gözləmək olmaz, amma ki, ən azı hər kəs bacardığı qədər, hətta ondan da xanımlar daha çox aktiv olanda, bəylərin bundan biz xanımlar daha çox sevinirik ki, bu xüsusilə mübarizədir. Ən azı bu mübarizənin nə olduğunu, o prosesləri, ölkəliyindən prosesləri dərk edən, cəmiyyətdə nəyə baş verən hadisələri analiz edən qadınlar, xanımlar görəndə sevinirəm ki, bu toplumda biz hələ çox şeylər ümid edə bilərik. Məncə bizim xanımlar da başa düşdülər ki, kişilər etiraz edəndə kişiləri birbaşa həbs edirlər. Amma qadınların həbs olmaq riski daha aşağıdır kişilərə nisbətən. Sanki bunu elə bir dərk ediblər. Daha çox çıxırlar şey küçələrə. Əksinə az deyil. Məsələn, çox xanımlar da daha çox həbs edə bilərlər. Sadəcə hökumət daha çox belə də o qadınların üzərindən daha çox tənqid olunmağı məncə bu dəqiqə istəmir ki, məsələn, necə olur? Məsələn, məsələ bu dəqiqədən getmir axı. Məsələn, ümumilikdə götürsək, Azərbaycanda həbs olunmuş barmaqla sayıla biləcək xanım var, amma kişilər həddindən artıq çoxdur da. Məsəl üçün istənilən prosesdə, məsəl üçün heç siyasi də olmasın. Yəni siyasi hadisələrini götürsək, orada xanımlar da var idi çıxanlar. Gəncə hadisələrində də, məsələn, o parkda ekrana düşmüş xanımlar da var idi. Yəni, o söhbətlərdə xanımların heç birində heç bir şey olmadı da. Yəni, kişi, məsələ belə deyək də, kim həbs oluna bilər, kimin üstündə nə iş ata bilərik, o adamların hamısı getdi. Sanki cəmiyyət də bunu... O xanımlar hakimə üçün ciddi, məsələ üçün, hədəf deyil axı. Məsəl üçün o kişilər də ciddi hədəf deyil də belə baxanda. Ola bilər. Məsəl üçün görüntü yaratmaq üçün məsələn qadın üzərindən adın daha çox təzyiq olur məsələn, amma kişi üzərindən təzyiq olur. Məsələn tənqid də olur amma qadın üzərindən məsəl üçün misil daha çox olur da. Mən düşünmürəm hakimiyyət elə şeyin yəni onu fərq olur. Necə məsəl üçün o boyda Xədicə İsmaili, Gözəl Bayramlını həbs edə bilir, elə Yunusu həbs. Özə məsəl üçün Xədicə İsmail məsəl üçün ölkədən kənarda kifayət qədər tanınmış və sözünü demiş jurnalistdir araşdırmalarla. Yəni ki, Xədicə İsmailin apardığı araşdırmalar, məsələn, bir partiyanın illərlə apardığı mübarizəyə dəyər araşdırmalardır ki, məsələn, bir araşdırma qoyur ortalığa, bütün aləm dəyər bir-birinə. Mən bir dəfə o müsahibəsində qulağım deyək ki, mənim bu hakimin işim yoxdur, amma hər daşın altından da nəyə yaxınlaşıram, o altından həmin ailə çıxır. Məsələn, hakimiyyət hansı qadını ki, məsələn, ona özünə birbaşa hədəf seçir, onu vurmaq istəyirsə və onu da rahatca da həbs edir. Gözəl Bayramlı mı həbs edəndə narahat olmuşdu və ya çətinlik çəkmişdi, Xədicə İsmail mi həbs edəndə çətinlik çəkmişdi və yaxud da Leyla Yunus mu çətinlik çəkmişdi. Yəni ki, kafasına qoyanda
rahat da həbs edə bilir. Aydındır. Hakimiyyət elə şeyin ağına, bozuna baxmır. Sadəcə, məsəl üçün, xanımlar daha çox o imkanlar tanımır. Məsəl üçün, o qədər xanımlar var ki, mübariz xanımlar. Ya həyat yoldaşı imkan vermir, ya tam ki, qardaşı imkan vermir, ya ailə. Bu mübarizə elədir ki, ailədən dəstək olmayan da çox çətindir. Çox çətindir. Məsələn, biz olaraq görmüşük kifayət qədərdir mübarizə aparan gənclərdən. Məsələn, ailə dəstək olmayanda onu, məsəl üçün, o hakimiyyət məhv eləmir. Ailənin dəstəyinin olmaması məhv eləyir. O, məsəl üçün, siz bayaq qeyd elədirsə, oğruq eləmir, narkomaniyayla məşğul deyil, cibgiriyi eləmir, kimisə aldatmır. Yəni, bu pis əməllər görmür də. Bu insan öz haqqı uğruna mübarizə aparır. Və bu da məsələn ona görə ən şərəfli işdir. Ümumiyyətlə yəni öz haqqı ona mübarizə aparır və şərəfli bir yoldadır bu mübarizədədir. Ancaq ailə bu polis falan görəndə qorxuya düşür. O validən olaraq başa düşür, amma ki necə ki məsələn deyirsə ana arxada duranda daha çox məsəl üçün daha validən arxanda olan daha çox belə həvəslə gedir. Bax ona uyğun bir misal deyim. Bu yaxınlarda olmuş bir şey. Bu 8 mart yürüyüşü oldu. Yəqin xatırlayırsınız. O indi orada məsələn kadrlarda görünən hissəsi var, görünməyən hissəsi var və doğrudan da çox kifayət qədər polisin vəhşi münasibəti ilə qarşılaşır. Çox ciddi təzyiqlər, çox belə qeyri-insani rəftar, polislərin hətta o belə qadınlar gətirmişlər, limon satan qadınların belə, o süpürgəçilərin belə. Yəni onu sadəcə görmək lazım. Çünki metronun daha çox biabırçılıqlar oldu və orada çəkmə imkanı yox idi. Bizi platformaları ödəyir, İtaliyə bir dəhər platformaları gətirdilər, bir hissəsini qatarla yola salıblar və özləri içərisində gelirdilər ki, birdən bir sorun olanda qatarın içində bunlar nəsə eləyə bilərlər. Biz qalan hissədə bu vaxtı ata zənginədir. Mənim də başımın üstlərində belə mülki gemli bir polis oğlandı, məndən hündürdü. Mənim telefon zənginə atanın çeynir. Ata da təhsilə idi onda. Zəngin ki, hə, balam, biz canlı izləyirik sizi, deyir, aferin, eşq olsun, belə. Amma telefondan da eşidilir səs də. Həmin vaxtda mən çox xəstə idim, çox xəstə idim və ata dedi ki, nətər sən də, bəs dünən sistem köçülmüş, nətər getdin, şey deyirəm, yox, yaxşıyam, hər şey əla, belə. Rəsmi və telefon söndürdüm, amma eşidirəm, onunla digər polislə diyaloqunu eşidirəm və rəsmi şoka düşüb ki, buna bax edir, atası deyir, zəngi edib, deyir, qızım, yətərsən, necə gedir, biz izləyirik burada və rəsmən şokumda, zəngi edib ki, necə sən, arxandayıq, möhkəm ol, buradan baxırıq, hətta də yığılıq vaxtində qonşular falan da bizim aksiyamıza baxırlar. Yəni, belə şeylər də olur. Hər halda elə daha möhtəşəm. Məncə, onların ən çox yaralı yeri, olur ya, məsəl üçün, məhbuslar olur, həbs olunurlar, onların ancaq nigaranlığı evdən olur ki, ailəsi dəstək olmur və ailəsi evdə narahatdır və ailəsi onu qınayacaq. Amma ki, o zaman orada rahat ola bilər ki, məsələn, bayaq biz Hüseyminlə bağlı danışırıq ki, deyirin, çox rahatdır da. Çünki o bilir ki, ailəsi dəstəkdir, ən azı mən ona dəstəyəm. Ona görə, onu, yəni, o fikrinə görə, mübarizəsinə görə, onu evdən və yaxud da ailədən onu tənqid edən, irad bildirən yoxdur. Əksinə, hər kəs, bir halda ki, deyirəm ki, yox da, nə olsun da, 5 ildir, 5 ildir, nə olacaq ki, yəni ki, olsun da, yəni bu cür yanaşan ailəyə ona görə dəstək daha önəmlidir. Çıxanda deyəcəksiniz ki, 5 il yatmışsan da, neynəm sən ki? Yox, mən zaten deyirəm ki, bir mübarizət də, nə olsun, yəni ki, o zaten evlilik tərəfindən düşünür, o deyə hər dəfə gəlir, yəni ki, tək olursan, sənə dəstək ola bilmirəm. Deyirəm, yox, narahat olma. Hə, yəni, deyir ki, yəni, həbs ona olmasaydı daha çox dəstək olardım falan belə. Birlikdəlik falan. Deyirəm ki, yəni, mübarizət də, yəni, olsun da, 5 ildən sonra olarsın. Yəni, vəyatımız deyirəm ki, 2 ildən sonra olarsın. Deyirəm ki, 3 aydan sonra olarsın. Amma da olun ki, onu da qeyd edirək, yox, əvəzin daha çox verməlisin. Mən daha çox fədakarlıq eləmişəm. yox, amma o həbsdə olmaq, yəni bu bir günlük, iki günlük deyil, yəni 5 ildə çox az müddət deyil, kifayət qədər müddət deyil. Kifayət qədər müddət. İnsanın həyatından, həyatın heç nədən haqsız yerə 5 il olurlar və sonra deyirsə, hakimiyyəti güzəşdə getmir. Belə şey güzəşdə getmək olar. Ümumiyyətlə, bu hakimiyyət içində güzəşdə getmək olmaz. Mən də olsam getməzdim, nə yalan deyim. Belə quldur rejimə heç nəyə güzəşdə getmək olmaz. Təşəkkür edirəm Nigar xanım bir daha sizə. Sağ olun. Çox sağ olun. Əziz tamaşaçılar, sağ olun ki, bizə baxdınız. Bu yayımı daha çox insan görməsi üçün bəyənin və paylaşın ki, daha çox insan bizim qəhrəmanımızı tanısın. Sağ olun, çalışın, salamat qalın. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm dəvətiniz üçün. Minnətdaram.